Salam, mən Xudatova Rəna, Xudatov Ramilinin anasıyam. Oğlum serebral iflic xəstəliyinə əziyyət çəkir. 10 yaşın içindədir. 10 ildir ki, biz bu uşağı müalicə elətdiririk. Azərbaycan daxilində bir neçə xarici ölkələrdə müalicə elətdirmişik. Hücum çatan yerə qədər. Yəni, bu vəziyyətə gətirib çatdırmışıq. Qram-qram irəliyir. Bu xəstəliyi yəni, bilənlər bilir ki, çox çətin irəliləşlər olur. Yoldaşım fəhlə işləyir. Ürəyində problemləri var. Yəni, işləməyinə icazə yoxdur. Buna baxmayaraq durmadan işləyir. İndiyə kimi müalicə elətmişik, artıq gücümüz çatmır, müalicələrini eləyə bilmirik. İndi bir həkim tapmışıq, %100 qaranti ilə boynuna götürür ki, uzağı bir ilə bu uşağı mən tam sərbəst özünü idarə eləyəcək vəziyyətə çatdıracaq. Buna isə heç cürə imkanımız çatmır, artıq bir neçə gündür ki, həkim gəlir. Biz Binə qəsəbəsində yaşayırıq, yolumuz həddən artıq uzaqdır, həkim kənd əhmətindən gəlir. Onu gətiririk, aparırıq maşınla. Günü də 20 manata gəlir. Həkimi gətirmək, aparmaq 25-30 manata bizə gəlir, çıxır. Bunu da heç cür tək yoldaşım işləyir. Özüm bu uşağa görə qoyub işləyə bilmirəm. Heç cür çatdıra bilmirik. Uşaqda şükür Allaha, axır vaxtlar çox ciddi irəliləyişlər var. Əvvəl bu uşağın heç bir barmağı tərpənmirdi, yerindən tərpənə bilmirdi, heç nəyi başa düşmürdü. İndi şükür Allaha yavaş-yavaş oturmaq istəyir. Ciddi rəlləyişləri var, tutub qaldırır özünü. Yəni, bir neçə gündür ki, o həkimin nöqtələrlə, müalicələrindən sonra bir neçə gündür ki, tək-tək sözlər deyir. Yəni, biz də istəyirik ki, uşağı davamlı olsun müalicəsi. O həkim də hər gün gəlir, yəni heç fasiləsiz, bir ay ərzində 3-4 gün fasilə verir. Ardıcıl olaraq bu müalicə olmalıdır ki, uşaqda güclü rəlləyişlər olsun. Böyük uşaqdır, yaşı çox aldıqca şansı azalır. Ona görə xeyirsevər xalqımdan, xeyriyyatçı xalqımdan, dəyərli qardaşlardan, bacılardan kömək istəyirəm. Balama kömək olsunlar, mənə dəstək olsunlar, balama ayağa qaldırım. Sabah bir gün biz bu dünyada olmayanda balam kiməsə möhtəc qalmasın, öz-özünü idarə eləsin, heç nə yox. Bircə damcı öz-özünü idarə elə biləcək vəziyyətə çatsın. Biz başqa heç nə istəmirik, heç bir şey istəmirik. Yalnız balamızın normal insanlar kimi öz-özünü idarə eləyəməyini istəyirik. Xahiş edirəm hər birinizdə mənim balama kömək olun, bir gənə qalmayın. Kimin nəyə gücü çatılır, balama dəstək olsun, kömək olsun, mənim balam dursun, gəlsin. Balamda çox irəliləyişlər var. Balam dur, bax, əmlər dayılar, baxsın balama. Heç vaxt belə dayana bilmirdi. Ged oradan, ged. Yavaş, ged balam, ged. Mənə buraxır, sakin dur, aferin. Saxlayırdı. Heç belə dayana bilmirdi, əsmələri çox uydu, özünü saxlaya bilmirdi. Bunlar hamısı bizim üçün böyük uğurdur. Bir il ərzində tam gəzmək şansı var. Otur aşağı. Tutub qorq bana burada. Tut qorq bana. Tut qorq bana. Biz Binə qəsəbəsində yaşayırıq. Əgər görmək, bilmək istəyənlər, həkimi ilə də tanış ola bilərsiniz, evimizə də gələ bilərsiniz, uşaqla da tanış ola bilərsiniz. Yəni, sırf biz heç nə istəmirik, yalnız və yalnız uşağın müalicəsi üçün yardım istəyirəm xalqımdan. Yardım edənlərdən, dua edənlərdən də Allah razı olsun, əvvəlcədən hamınıza təşəkkür edirəm.